Müharibədən sonra istifa haqqında düşünürdüm, amma mən baş nazir olmağa qərar verməmişəm. Xalq məni seçib. Ona görə də xalq mənim istifam barədə qərar verməlidir. Axar.az xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan hazırda Respublika meydanında davam edən mitinqdə deyib. O bildirib ki, biz növbədən kənar seçki keçirməyi təklif etdik, amma müxalifət bu təklifi rədd etdi. Qoy xalq getməyimə qərar versin, qoy xalq məni meydanda güllələsin, o bildirib. Nikol Paşinyan prezident Armen Sarkisyanla telefon danışdığını da qeyd edib. Dədim ki, o gərəkunik Qasparyanın qovulması barədə qərarı imzalasa, nəgər imzalamasa bu o deməkdir ki, o müxalifətə qoşulur. Paşinyan deyib ki, Unik Qasparyana istifası və ordudan getməsi barədə ərizə yazmasını təklif edib. O ordunu xalqa qarşı qaldıra bilməz. Mən buna izin verməyəcəm. Yerdə qalan hərbiçilər qoy xidmətlərinə qayıtsınlar. Generalların və zabitlərin çoxusu bəyanata birbaşa rəhbərlərinin əmri ilə imza atıblar. Xalqa və onun qanuni hakimiyyətinə qarşı çıxış edən istənilən şəxs dövlətə qarşı çıxış edər. Gizlətməyəcəm. Ordunun hesabına uzun illər zənginləşən hökumət bu gün də orduda təsirini saxlayır. Qeyd edək ki, baş gələcəyim Paşinyanın istəfası tələbi ilə bağlı bəyanatı yayılandan sonra baş nazir onun vəzifədən qovulması barədə təqdimat yazıb. Prezident Armen Sarkisyan hələ də təqdimatı imzalamayıb.